Allaha gərək dərindən itayət edəsən və bu itayət özünü harda göstərir? Allah dostuna itayətdə. Ola bilər ki, adam Allaha itayət edir, bir varlıq. Şeytanın misalında da Allaha səcdə edir, baş üstə, baş üstə, baş üstə. Allah birini ortaya çıxardır, deyir, indi buna. Onda birincisini də danır, deyir, sən də istəmirəm Allaha, deyir. Sən demə, bunun baş üstəsi saxtaymış. Hardan bildiyi saxtadır? Adəm meydana gələndə. Allahın seçdiyi ortaya çıxanda. Allah birini seçir, ona deyəndə itayət elə, ona səcdə elə deyəndə, bunun içindəki bütün o xəbislik üzə çıxır. İnsanın nəfsində hiləgərlik var. İnsan özünü və başqalarını aldada bilir. Güya mən Allaha itayət eləyirəm. Allah deyir, indi məlum eləyərəm hər şey. Darıxma. İndi məlum eləyərəm. Məlum eləyərəm, görüm sən kimsən. Allaha baş üstənin səmimiyyətini yoxlamağın yeganə yolu Allah bir nəfəri seçir, deyir, indi bu nə desə buna denən baş üstə, burada insanların qurtları içində oynamağa başlayır. Ona görə bütün səmimiyyət burada görsənir. İnsanın dəyəri dəyərlərə münasibətində. Bunu başlamaq lazımdır qeyri-məsumlardan. Qeyri-məsumlardan. Cəmiyyət içində qeyri-məsum, indiki məsum qeybdədir. Cəmiyyətin içində dəyərli qeyri-məsum adamlar var. Sənin onlara münasibətin, onların müqabilində ədəb göstərməyin, sənin Allaha münasibətin güzgüsüdür. Bunu yaddan çıxartmayın. Ona görə də mən həmişə öz fikrimdir bu və Qurandan qaynaqlanır düşünürəm. Bir cəmiyyətin mənəvi vəziyyətinə qiymət vermək istəyəndə namazına baxma. Əhyada nə qədər adam gəldi buna baxma. Oruc tutanların sayına baxma. Bax, gör bu cəmiyyətdə dəyərli adamlar hansı mövqedədir. Dəyərli adamı daşlayırlar, deməli tənəzzüldədirlər. Dəyərli adamlara baş üstündə yer verirlər, deməli dəyərli toplumdur. Cəmiyyətin mənəvi keyfiyyətləri burada özünü göstərməlidir. Sən bax gör, deyirəm mən necə adamam? Bax gör yaxşılara münasibətin necə? Özündən yaxşı görəndə ilk reaksiyon nədir? Desən ki, niyə bu belədir? İçində nəsə qaynadısa, bu pis bir haldır, yaxşı hal deyil. Yox, yaxşı adam görəndə içində təvazu, xoş bir hisslər keçirdinsə, ona sayğı göstərdinsə, bu əlamətdir ki, sən inşallah yaxşı olacaqsan. O birisi varsa tez tövbə eləməlisən, özündən mübarizə aparmalısan. Allah görəndə ki, bir onun dostuna hörmət göstərir, elə xoşlayır o adamları. Bax, nəyə itirirsə itirin, Allah dostlarına münasibət itirməyin, bu sizi düzəldəcək. İnsanlaradır. Nə qədər günahkar olursansa ol, Allah dostlarına ədəbsizlik eləmə. Hörmət saxla, sayğı göstər, bu səni düzəldəcək. Allahın çox xoşu gəlir. Bax, Kərbəla şəhidləri niyə əziz idi? Pərvanə kimi Allah dostunun başına dolanırdılar. Allah da qiymətləndirdi. Adlarını həkk elədi əbədi olaraq qəlblərə.